Detektiv Hoffman Jackson'ın qanlı işini davam etdirir. Bu mənim ideyam idi, detektiv. Bilirdim ki, Mişar tək işləmir. Onlar əlbir işləyirlər. FTB isə onun izinə düşür. Cinayətkara addım-addım yaxınlaşır. Sən niyə burada olduğunu bilmirsən. Görək, səndə həyat sevgisi var. Elə bilirsən, hər şey nəzarət altındadır, hə? Sən qəddar olmağı xoşlayırsan. Mişar 6, dekabrın 24-ü, gecə yarısı.